Keçin qonağı həkim-narkoloq, yazıçı, Dünya Xalqları Yazıçılar Birliyinin üzvü Asif Kəngərli. Hər vaxtınız xeyir olsun, dəyərli Radio Doktor izləyiciləri. Salam, hər vaxtınız xeyirli olsun, əziz Space FM dinləyiciləri. Saatlarımız 17:07 göstərir və bu deməkdir ki, efirdə Radio Doktor vaxtıdır. Və Radio Doktorlarınız mən, Doktor Aziz Cəbrəlov. Və mən, Doktor Ləman Nur. Xatırladıram ki, həmişəki kimi dəyişməz baş sponsorumuz Leyla Medical Center-dır. Leyla Medical Center-ə və onun rəhbərliyinə böyük təşəkkür edirik. Verilişimizdə verdiyiləri dəstəkdən dolayı Leyla Medical Center keçmiş adı ilə Leyla Şklinskaya Klinikası, yeni ad, yeni personal, yeni vadanlıqlar və ən dəqiq laborator xidmətlərlə sizin xidmətinizdədir Leyla Medical Center. Sizin sağlamlığınız bizim dəyərimizdir, deyir əziz izləyicilər. Ünvan Xətai rayonu Yusuf Səfərov küçəsi 19. Ətraflı məlumat üçün ulduz 0101. Artıq bilirsiniz, hər gün bir həkim qonağımız olur, bir peşəkar, professional öz işinin bilicisi bir qonağımız olur. Bu gün də bir qonağımız var. Siz xatırlayırsınızsa, keçən həftənin düz bu günü yenə həmin doktorumuz qonağımız idi. Qonağımızı təqdim eləyək. Bugünkü qonağımız həkim-narkoloq, yazıçı, Dünya Xalqları Yazıçılar Birliyinin üzvü Asif Doktor Kəngərlidir. Mövzumuz isə belədir, narkotik maddə, ailəvi qırğın silahı. Efirimizə qoşulmaq üçün şəhər telefonlarından 596-01-7104 nömrəsinə zəng edə bilərsiniz və ya İnstagram səhifəmizə yaza bilərsiniz. Radio Doktor, altdan 2 xət. Doktor, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, doktorum. Sizi yenidən efirimizdə görməyə çox şadıq və keçən efirdən sonra da sizin məşğul olduğunuz sahə üzrə çoxlu zənglər aldıq və düşünürəm ki, bu efirdə çox maraqlı olacaq, çünki mövzumuz çox aktual, belə deyək, əsrin bəlası olan bir mövzudur. Buyurun, salamlayın qonaqlı dinləyicilərimizi, ondan sonra bir mövzumuzda geçirəyim. Təkrar sizin sayənizdə Space 104-ün dinləyicilərlə görüşürəm, bu xoşdur, mənim üçün bəlkə də biraz xoşbəxtlikdir deyərdim. O mənada ki, mən ürəyimdəki yığılıb qalmış sözləri, problemləri, hansı ki dinləyicilərin də maraq dairəsindədir, onlar barədə biz fikir mübadiləsi eləyəcək ki, bu da məni sevindirir. Bizə də təkrarı bildirim ki, bizə də çox xoşdur həm sizin kimi professionalla bir həm söhbət olmaq. Sizin professional cəhətləriniz bir yana, həm də bir yazıcı, ədəbiyyatçı cəhətləriniz var ki və problemi bu aspektdən də çatdırmaqda, belə deyək, dinləyicilərimizə izah eləməkdə bir mütəxəssisiz və mənə elə gəlir, sıravi vətəndaş üçün belə anlatmaq daha düzgündür. Anlatmaq daha düzgündür və daha əlçatandır da, indi bu söz moddiş və əlçatan sözü. Çox asanlıqla beyninə, şuuruna hakim olur. Əgər durub ibarəli cümlələrlə danışsan, elmi cümlələrlə desən, o cəmaatı yoracaq, oxucunu yoracaq, burada da dinləyiciyi yoracaq. Ona görə də sözü nağılvari demək, təbii olaraq demək, el dilində demək nə qədər gözəldir. Təbii. Onda insanların xoşuna gəlir, yadında qalır. Şeir, burada şeirlər də var, beytlər də var. Dünyanın böyük alimlərinin, şairlərinin, filosofların sözlərini də mən bir-bir yığmışam, toplamışam ki, bizim oxucularımız onlara əlin altında ola bilsin, heç bir yerə getmədən. Nə kitabxanıya, nə deyəcək bu sosial şəbəkələrə girmədən bizdə kitabı qobağına qoymaqla orada mən məsələ qoydum, 3 prizmadan yanaşma olsun hər kitabda, 3 prizmadan problemə yanaşma. Deyək ki, tütün çəkmədirsə, tütün çəkməyə, alkoqalizmsə alkoqalizmə, narkomaniyadırsə narkomaniyə, 3 prizmadan müəllifin yanaşması olsun. Birinci, elmi tibbi yanaşma olmalıdır. İkinci, bədii sənətli, biz bayaq onu dedik, bədii sənətli yanaşma, bir də dini prizmadan yanaşma. Sən gəl gör, belə bir şey tapa bilərsən mi, böyük kitabları oxuyursan yenə də ondan üçün də bir yerdə tapa bilmirsən. Onun görə də oxucu çox yığcam şəkildə, axıcı, loru dildə, el dilində onları oxuyur və onun yaddaşına həkk olunur. Xatırlatmaq istəyirəm ki, mövzumuz narkomaniya, narkotik maddə, ələvi qırğın silahı mövzusudur. Biraz anonim mövzudur əslində, amma lakin buna cəhd eləyən, buna özündə iradə tapan, bununla mübarizə aparmaq istəyən və yaxud bir yaxınları barədə məsləhət almaq istəyən hər dinləyiciyə
596-7104 nömrələri açıqdır. Və doktorun da icazəsi ilə mən istəyirəm mövzumuza başlayaq. İlk sualımıza başlayaq. Ümum tam mövzunun izahına keçmədən öncə bir qədər təbii elə dinləyicilərimiz olacaq ki, yaşları imkan vermir və kifayət qədər və yaxud mühiti imkan vermir ki, bu qədər bu barədə məlumat da olsun. Narkotik maddələr nədir, hansılardır? Gəlin də fəqmədə nədir, hansılardır sualından daha çox. Onun o laf olsun nəşəsi, olsun triyak, heroin, nikokos adı ilə adlandırırlar və digər kimyəvi təşkifli narkotik maddələr. Bunlar nəyidir? Nəyidir? Orqanizmə nəyidir? Buyurun. Bunu bilmək bəlkə daha maraqlıdır. Onun adı özü yox, təbii. Nədən alındığı yox. Bunun orqanizmə doğurduğu tibbi problemlər yaratdığı haqqında düşünmək və bilmələr maraqlılardır. Mən belə başa düşürəm ki, daha da araşdırmışam ki, narkotik maddələr ürəyin birinci. Mən ürəkdən başlayım. Buyurun. Narkotik maddələr ürəyin yığılma qabiliyyəti olan lifləri məhv edir. Siz təsəvvür edirsiniz. Məsələn, deyək ki, əlində 5 barmaq varsa, bir neçə müddətdən sonra o barmaqların ikisi ərisə, sən əlinin gücü nə qədər azalar? Azalarsa, bir o qədər də ürəyin yığılma qabiliyyəti azalır. Çünki o lifləri məhv edir. Damarları daraldır, qanı laxtalandırır. Axırda qanın hərəkəti ləngiyir və toxumalarda oksidləşmə bərpa prosesi pozulur. Qaraciyərə gələk. Qaraciyərdə narkotikin zərəri təsirindən nə olur? Hepatit, sonra siroz inkişaf eləyir. Onlarda virus hepatit inkişaf edə bilər. Böyrəklərdə nə olur? Böyrəklərin fəaliyyəti qənaət bəxş olmur. Orada cinsi sfera zədələnir. Narkomanlar arasında impotensiya bir problem kimi durur. Mən kesin dəfə də dedim, bir daha deyirəm, dinləyicilər bir daha diqqətlə qulaq assınlar ki, istər narkotik maddə, istər spirtli içkilər orqanizmdə olan 3 yağlı və sulu yeri sevir, orada daha çox qalır, oraların patologiyasını, xəstəliyini yaradır. Nədir? Beyin. Birinci beyni zədələyir. Qaraciyərdən qabaq, böyrəkdən qabaq, birinci beyni zədələyir. İkinci, sulu və yağlı yer harada yumurtalıqlar impotensiya yaradır. Narkotik maddə qəbul edən şəxslər isə qadın istər ki, onlarda impotensiya 100%-lidir. İndi bəlkə də təzə başlayıb 100% deyil, amma ona yaxın səviyyədə gəlib dayanır. Sonra həzm sisteminin, endokrin sistemi işi pozulur. Bu da başqa sistemlərə mənfi təsir edir. Qəbul edilən hər bir polisdə narkotik ya alkohol, beyində azı 1000-2000 beyin hüceyrəsi məhv edir. Beyin hüceyrəsi sibilisdə hakimlərsiniz, dinləyicilər də çox məlumatlıdırlar ki, digər hüceyrələr bərpa olunsa da beyin hüceyrəsi, neyronlar bir daha bərpa olunmurlar. Narkomanlar arasında qiç, spit xəstəliyi, zöhrəvi xəstəliyi geniş yayılıb ki, onlardan da birincisi sağalmaz, ikincisi ağır xəstəliyi sayılır. Bir sözlə, narkomanların boynundan sanki qorxunç bir çələng asılıb, xəstəliklərdən hörülmüş, qorxunç bir çələng. Narkoman, alkoqolik sağlam ola bilməz, o xəstədir, beyin xəstəsidir, həm psixosomatik xəstəlikdir, həm beyin, həm bədən xəstəlikləri olur. O xəstəliklərin gəzdiricisidir. Onun görə də başa düşmək lazım ki, narkoman olmaq, alkoqolik olmaq, dərman toksikomanı olmaq nədir? Xəstə olmaq deməkdir. Doktorumuz ətraflı maarifləndirici məlumat verdi, narkotik maddələr və onların orqanizmdə hansı fəsadlar yaratması barədə, amma bilirik ki, tək tipi problemlərlə kifayətlənmir narkomanların desək dərdi. Bir də sosial problemləri var, bir də sosial sıxıntılar yaradır, sosial problemlər meydana çıxır. Bu barədə? Əgər narkotik maddə təkcə tibbi problem yaratsaydı, dərd yarı idi. Onunla bu kifayətlənmir. Sosial sahədə nə qədər problem yaradır, nə qədər? Həmin adam narkotik maddə çoxlu pul tələb etdiyinə görə nəhayət vaxtı ilə az, çox imkanı olan şəxs müflisləşib borca düşür. Müflisləşibsə ondan başqa müxtəlif cinayətlər törədir, boşanma halları baş verir, pozğun həyat, yol qəza və bədbəxt hadisələr olur, yanğın olur. Ağır xəstəliklər əmələ gəlir, cavan yaşda ölüm, qüsurla doğulmuş uşaq və s. Mən bunun hamısını saya bilmədim, saymadım, amma siz təsəvvür edin. Bax, bizim həbsxanalarımızda
İndi narkomaniyanı kriminal aləmə necə təsir etməsini də siz bilirsiniz. Bu barədə danışacağıq. Bəli, bəli. Ona görə də bu birbaşa gedir orada. Təcrübəm var. Təcrübəm var bu barədə və qısa bir reklam fasiləmiz var. Reklam fasiləmiz var. Bundan sonra danışacağıq. Bizdən ayrılmayın. Verilişin qonağı həkim narkoloq, yazıçı, Dünya Xalqları Yazıçılar Birliyinin üzvü Asif Kəngərli. Bir daha vaxtınız xeyir olsun, dəyərli 104 FM dinləyiciləri. Reklamlarımız bitdi, biz davam edirik. Xatırlatmaq istəyirəm ki, qonağımız həkim narkoloq, Dünya Yazıçılar Birliyinin üzvü Asif Doktor Kəngərlidir. Asif Doktor Kəngərlinin bir peşəkar fəaliyyəti haqqında məlumat verdik. Bir də çalışdığı məkan klinika barədə məlumat vermək istəyirəm ki, Doktor Ananın Narkoloji Kabinetdə pasientləri qəbul edir. Kabinet Nizami rayonu Şirin Mirzəyev küçəsi 108 ünvanı Qaraqaray metrosunun yaxınlığında yerləşir. Doktorla əlaqə üçün 050-303-44-45 mobil nömrəsi üzərindən və yaxud Facebook sosial şəbəkəsi üzərindən facebook.com/narkoloq səhifəsi üzərindən əlaqəyə çıxıb, belə şikayətləriniz varsa suallarınıza müraciət edib müayinələrə yazıla bilərsiniz. Kabinet bazar və bayram günlərdə daxil olmaqla hər gün saat 12-14:00 arası işləyir. Beləliklə, bir şey də dinləyicilərimizin nəzərinə çatdırım. spacefm.az internet səhifəsi üzərindən Radio Doktor verilişini dinləyə bilərlər. Reklamlardan öncə narkomaniyanın yaratdığı sosial problemlərdən danışırdıq. Mövzunu davam elətdirək, doktor, buyurun. Sosial problemlər, gəlin onun ailəsinə gələk. Biz xəstənə deyirik, asılı şəxslər. Onlarla bir yerdə yaşamaq məcburiyyətində olan, o zilləti çəkən, əsəbləşən ailə üzvləri müştərək asılı şəxslər adlanır. Bu, elmi cəhətdən belə adlanır. Demək, xəstə xəstədirsə, onun ətrafında yaşayanlar da yarım xəstədir. Belə lori dildə desək, yarım xəstə kimi qəbul edilir. Çünki əsəb yerində gecə yatmayıb, səhərə kimi atası, anası. Mən çox adamlar görmüşəm, tanıyıram ki, hətta onların ağır xəstəlikləri tuturublar, xəstəlik, diabet, iflit, infarkt. Deyə bax, oğlum belə olundan sonra bir infarkt. Məsələn, bəla kitabında təsvir olunan var orada ki, atası ürək partdir ölür, anası şəkər xəstəliklə tutulur, həyat yoldaşı isterik xəstəyə çevrilir. Uşağa da deyəsən, qüsurlu psixi və ya fiziki qüsurlu dünyaya gəlib. Onun görə də burada bütün ailənin xəstəliyinə çevrilir. Heroin ailəvi qırığın silahına çevrilir. Siz bu elə-belə məsələ deyil. Çünki gəlib mənə müraciət edənlər çoxdur. Deyirlər, doktor, mənim bir dənə oğlum var, yeganə oğlum var, atası böyütmüşəm, gözümü tiymişəm buna, mərifətli qanacaqlı oğlandı, tərbiyəli oğlandı, təhsil almışdı. Bütün ümidlərimi ona bağlamışdım. İndi şübhələnirəm, eləsi var şübhələnir, o mərhələdə gəlir. Eləsi var narkotikmədə qəbul edir, o mərhələdə gəlir, müraciət edir. Biz çalışırıq da, biz hər şeyi özümüz həll edə bilmərik. Həkim hər şeyi həll edə bilməz. Həkim işin müəyyən hissəsini görə bilər, müəyyən hissəsini ailə görməlidir. Ən böyük hissəsini isə pay götürsək, işin 50-60%-ni və sonradan və daha çoxunu isə xəstənin özü bunu etməli. Xəstə özü istəməsə, onu zorla müalicə etmək, zorla tabi elətdirmək, ram etmək mümkün olmur. Doktorumuz çatdırdığı kimi, narkotik asıllıq tək bir nəfərin bəlası deyil. Bəlkə bir ailənin, bəlkə bir nəslin sonunu gətirə biləcək bir problemdir ki, bunları da vaxtında aşkarlamaq. Doktor, ümid edirəm, verilişimizin irəliyən dəqiqələrində bu barədə də danışarıq ki, necə ilkin dönəmlərdə biz narkotik istifadəçisi olan şəxsi aşkarlaya bilərik. İcazəniz olsa bir barədə də danışarıq. Amma bir də reklamlardan öncə də vurguladıq. İstər-istəməz narkotik asıllıq sonda bir kriminal aləmlə kontakta mı gətirir deyək, bir təmasa mı gətirir deyək. Gezi tezi belə olur. O kriminal elementə çevrilir və ya çevrilməyə məcburdur. Çünki narkoman beynində hansı fikirlər dominantlıq edir? Pul tapım, mal tapım, yəni onların jargon dili ilə desək, narkotik maddə tapım, mal bişirim, mal vurum, pul tapım, mal tapım, mal bişirim, mal vurum. Axı bu sonsuz, hər gün tələb edir, hər gün istirahat bilmədən, bazar günü, bayram günü bilmədən bu narkotik maddə pul lazımdır. Bu pul hardan tapılsın?
özünün nəyi varsa sərf edir. Ondan sonra orasına deyim ki, əgər o işləmiş olsaydı, əvvəlki işinə davam etsəydi, bəlkə də bu maddi itkilərin bir qədər qarşısını ala bilərdi, amma bəli, işləyə bilmir. İşləyə bilmir, avar adama çevrilir, işləyə bilmir, işdən çıxarılır, ya da öz işdən çıxır. Başa düşür ki, onsuz da bu işdən çıxarılacaqlar. Ona görə, işsiz qaldığına görə, işsiz adamın nə qədər pul ola bilər? 5 günə görər, 10 günə görər o. Başlayır yavaş-yavaş evdən oğurlamağa, oradan-buradan oğurlamağa. Axırda da kiçik və böyük cinayətlə eləyir. Cibcirit eləyə bilər, oğruq da eləyə bilər. Biz Lənkərana getmişdik, bilirsiniz də, Dövlət Komissiyasının demək, işçi qrupu var. İşçi qrupun tərkibində mən də gedib rayonlar, bəlkə 50 rayonda olmuşam. Orada Şəkiyə getdik, orada 1000-ə yaxın məhbus var. Şəkiyə yaxın təzirxanasını, bəli, bəli. Bütün təzirxanlar, bütün bu dustaxanları biz gəzmişik, mən də onlarla bərabər. Orada mən sual verdim ki, nə qədər faiz etibarilə? Dedi ki, doktor, oğurluqdan sonra ikinci yeri tutur. O dərəcədə oğurluğu da törədən, oğurluğa gətirən səbəb nədir? Əlbəttə ki, pul qıtlığı. Pul qıtlığı da nə səbəb olur? Əlbəttə narkotik maddənin qəbulu. Ona görə də bax, bunlar bir-birinə bağlıdır. Bir nə bir-birini doğurur, bir-birini əmələ gətirir. Narkoman olmaq, dediyim kimi, xəstə olmaq deməkdir. Narkoman olmaq, bu gün olmasa sabah kriminal aləmində olmaq deməkdir. İstər istəməz, yekunda bir kriminallığa gətirir, çıxardır. Ona görə əziz dinləyicilər, diqqətli olaq bu məsələlərdə və çox xahiş edirəm. Yəni, hər kəs nəzərə alsın ki, anonimlik tam qorunacaq. İstər səhifə üzərindən müraciət edən yoldaşlar da, şəxslər də, dinləyicilər də, istər canlı bağlantı. Düşünmürəm ki, bugün bir çox canlı bağlantımız olur, çünki çox bir həssas mövzudur. İstər doktorun şəxsi nömrəsi üzərindən əlaqə alan şəxsin, hər kəsin anonimliyi tam qorunacaq. Mövzumuza davam eləməmişdən qabaq Ləman xan, bir Instagram izləyicimizin sualı var. Və çox da bir aktual bir şeydir. Əslində, biz bunu doktor tipi fəsadlar barədə danışanda bu barədə məlumat verdi, amma dinləyici bir də, izləyici bir də soruşmaq istəyir. Narkoman olan şəxsin övladı olarsa, bu hal uşağa necə təsir edər? Əgər Instagram... ata narkomandırsa və ya alkoqolikdirsə, bunlar birbirini ayırmaq mümkün deyil. Çünki narkomanın da uşağı xəstə dünyaya gələ bilər, alkoqolikin də uşağı dünyaya xəstə gələ bilər, fiziki və ya psixi qüsurla. Amma o, xoşbəxtlikdən ana əgər narkoman heç bir maddə qəbul təmiz, yəni təbii olaraq cinsəl əqiyyə girir öz əri ilə, bu mütləq deyil ki, bu uşağı xəstə olsun. Mütləq deyil. Amma ehtimal, ehtimal var. Ehtimal böyük. Ehtimal xov. Ehtimal böyükdür. Var. Amma mövzumuzu bir də bir Mendelin bir qanunu var. Çex alimi Mendelin qanunu var. O dominantlıq və resesiv əlamətləri var. Bəli. Ola bilər ki, bu nəsildə o dominant deyil, resesiv halda olsun. Hı-hı. Üçüncü nəsildə birdən ortaya çıxmış olsun. Belə də ola bilər. Yəni, bu birbaşa narkomanın öz övladından yox, belə obrazlı desək, nəvəsində belə, nəticələrində belə bir fəsad törədə bilər, ona görə vaxtında uzaq olaq, vaxtında uzaqlaşaq belə pis, belə deyək, hallardan. Mövzunu davam elətdiririk. Doktor, narkotik maddə istifadəçilərində, aludəçilərində şəxsiyyət və davranış pozunluqlarından danışarız. Yəni, biz hamımız bilirik ki, fiziki və psixi asıllıq yaranır. Psixi asıllıq nədən ibarətdir? Onlarda əxlaq necə dəyişir? Bu barədə danışarız. Əgər toplu şəxsinə yanaşsa, xəstələrdə narkotik maddə qəbulu nə əmələ gətirir? Birinci fiziki asıllıq, sonra psixi asıllıq. Üçüncü, şəxsiyyət dəyişikliyi, iradi dəyişiklik. İnsanın əgər şəxsiyyəti dəyişməyibsə, əgər arada pərdə varsa, onun sağlam həyat tərzi keçirməsinə, qayıtmasına ümid var. Əgər şəxsiyyət dəyişilibsə, narkoman, narkotik maddə qəbulu və spirtli içkilər qəbulu şəxsiyyəti və iradəni qətirə gətirə azaldan maddədir. Çox qəribədir. İnsanı sağlam idi, xəstə elədi, cibin boşaltı müflisləşdirdi, damğa vurdu, biabir elədi el arasında, cəmaat arasında narkotik maddə. Və plus, ən böyük psixiyar deyir, onun şəxsiyyətini alçaldır. O artıq heç nədən çəkinmir, utanmır, pərdə gözləmir. Özə xüsusilə bu uşaqlar, narkomanlar, mən dinləyicilərimizə deyim, diqqətli olsunlar, mən həmişə tapşırıram, tələb eləyirəm, deyirəm ki, gənc gəlinlərə, gənc qızlar, uşağınızı hər köyün böyütməyin.
bizim xəstələrin 90% ərşöyün böyüdülmüş uşaqların içərisindən çıxır. İşte uşaqları ərşöyün böyütmək, ələbaxın böyütmək, onları qəyyumlu eləmək, günahlarını bağışlamaq hər dəfə və onu yalan danışmağa göz yummaq, siqaret çəkməyinin sonraki mərhələdə, siqaret çəkirsə, əşi eyb yoxdur, atasını deməyim, əgər spirtli içki içirsə, nə var ki, oğlan uşağıdır, eyb yoxdur, belə olmaz. Burada sos siqnalı qaldırılmalıdır. Elə hər şeydə azdan çoxa doğru getdiyi kimi, həyatda bu aləmdə də hər şey sadədən mürəkkəbə azdan çoxa doğru gedir. Yəni, insan əvvəlcə siqaret çəkir, sonra nəşə çəkir, sonra digər ağır narkotik maddələri qəbul edir. Ona görə də diqqətli olmaq lazımdır, xüsusilə analar, evlərdə, məktəbdən qabaq ana, ailə bu ailə düşünməlidir, uşaqlarına göz qoymalıdırlar. Yaxın qohumlarından tam arxayın olmamalı. Bir yaxınlar gəldi, mənim inanın ki, qanım qaraldı, deyir ki, doktor, mənim oğlum belə də gül kimi uşaqdır, tərbiyəli, mərifətli, amma kim nə deyirsə, onun dalınca gedəndir. Nöqsanı budur, sadəlövdür, sadə yox, sadəlöv uşaqdır. Hər şeyə tez inanandı. Bunu yaxın qohumu gəlib, aldadıb, gəl gedək, gör sənə nə verəcəm, necə bilsən, kayf görəcəksən. Aparıb və bir müddətdən sonra görün ki, uşağın vəziyyəti dəyişdi, əsəbləşməyə başlayır, evdəşlərdən dava edir, halbuki çox tərbiyəli uşaqdır, yemək yemir, iştahı pozulub, yuxusu pozulub, bizlə dava edir, evə gəlmir, mən onu tap gətirə bilmirəm. Nə edim, nə edim, yazıq qadın başını itirmişdi. Demək istəyirəm ki, diqqətli olmaq lazımdır. Çox diqqətli olmaq lazım gəlir bu mərhələdə, bu həyatın bu dönəmində. Xüsusilə yeniyetmələrdən gedirsə söhbət. Özdə ora oğlanlar və qızlar da aiddir. Və bu il, 2019-cu ildə mən nələri müşahidə etdim, yeni olan nələri müşahidə etdim, onu müşahidə etdim ki, daha az yaşlı, 16 yaşında uşaqlar gəlir, oğlan uşaqları. O artıq 12-13 yaşında, 14 yaşında narkotik maddə eləməyə başlayıb və böyük adamların elədiklərinin hamısını bu edib. Qızlar gəlir, əvvəllər deyək ki, həyat yoldaşını gətirirdisə, gəlin, indi nişanlısını gətirdi, mən heyrətə gəldim. Qanım qaraldı ki, elə bir gör nə günə qaldıq ki, nişanlıdırlar bunlar, hələ evlənməyiblər. Qız gəlin, daha doğrusu nişanlı qız, öz yoldaşını gətirir ki, doktor vəziyyəti belənsədir, mən nə lazımsa bunu eləmək istəyirəm ki, bu həyata qayıtsın. Demək istəyirəm ki, bizdə mariflənmə işi olduqsa zəif gedir, zəif. Mariflənmə işi getməlidir, bilgilənmə işi getməlidir. Getməli uşaqlarına narkotik maddənin aqibətinin nə olduğunu bilsinlər, siqaretin aqibətinin nə olduğunu bilsinlər, alkoholun aqibətinin nə olduğunu, özü və ailəsi üçün necə böyük bir problemlər yaratdığını düşünməlidirlər. Ona görə də mən nəyə görə bu əsərləri yazdım? Mən bəyim yazısıydım, əlbəttə ki, yox. Mən, bilirsiniz də, məlumatda adamlar bilirlər. Mən 3 il bundan qabaq nəsə girişdim bir povestdə, o da tarixi bir povestdir. Bizim Əliş Kərəmli deyilən bir məşhur memarımız olub, əslən Şamaxıdan, indiki Kremli tikib. Kərəmli, Kremli onun familiyasından götürülüb, biləsiniz. Onu yarımsıq qoydum, gücünə qədər yarımsıqdır. Düşündüm ki, onu hamı yaza bilər. Laman da yaza bilər, Arizdə oturub yaza bilər. Doğrudan da dizin qatlayıb yazar, tarix əsərdir də, materiallar qoyu qabana, biraz elə yazmaq belə yazar. Yazılıbdır da, əsər yazılıbdır da. Amma o mənim ürəyimcə olmadı. Dayandırdım, çünki bildim ki, mən bunu yazmasam, həyat vəfasızdır. Yazmasam, tütün səkmə bu arada hər şey, alkoqol sağlamlığı, sağlam həyat tərzini düşməli və axırıncı seriya kitablardan, üçüncü nədir? Narkotik maddə ailə qırğın silahı. Bundan yazmasam, biraz böyük çıxmasın, mən nəmə şeyim yaza bilməyəcəyəm onu, heç kim yaza bilməyəcəyəm. Mən onu tam arxayına... Niyə məhz bu ad, doktor? Və siz jurnalistlər, siz jurnalist adlanmaq olar, siz nə deyirsiniz narkotik maddəyə? Deyirsiniz, ağ ölüm. Axıb ağ ölüm deyil. Daha doğrusu bu, təkcə bir nəfərin həyatını qaratmır, bir nəfəri məhv eləmir, bütün ailəni məhv eləyir. Biz bilirsiniz də, kütləvi və bioloji silahlar var, məhdud sayıdə adamı öldürə bilən qırğın silahlar var. Mən onlara bənzətdim. Əgər İraq bu evə
heroin, bu evin oğlu heroini gətirirsə damarında və ya cibində, nedir? Həmin ailəni gec və ya tez məhv edir. Ona görə də narkotik maddə ailəni qıran bioloji silah kimi mən düşündüm və belə ad verdim. Doktorumuzun... Çox təşəkkür edirik doktorumuza, həm bədii, həm tibbi fəaliyyətinə görə. Bir Instagram sualımız var, doktor, icazənizlə səsləndirim. Buyurun. Narkoman olan adam sağalsa belə fəsadlar qalırmı, qalırsa hansılardır? Narkoman əvvəla 2 illik kurs müalicə keçməlidir. Hər 3 aydan bir müalicə olunmalıdır. Bayaq dedim, psixiatrdan çıxmalıdır, sonra fizikiatrdan çıxmalıdır. Amma onu uzun aylar, uzun il, 2 il ərzində psixiatrdan çıxmağa 2 il vaxt lazımdır. Və ondan sonraki dövrdə də yuxu pozunluğu, depressiya, qoylab ciddi olması da yüngül şəkildə onu izləyəcək. Yəni bir psixi qalıq əlamətlər qalıq əlamətlər hansı bir yüngül formada da olmuş olsa onda qalacaq və onunla həyatı boyu davam edəcək. Bunu gizlətmək mənası yoxdur. Narkotik maddə qəbulu insanı gör nələrdən, nələrdən məhrum edir. Asif doktorun çalışdığı anonim narkoloji kabinet Nizami rayonunda Şirin Mirzəyev küçəsi 108 ünvanında yerləşir, Qara-Qarayev metrosunun yaxınlığında. Əlaqə nömrələri 050-303-4445, Instagram adresi dr@asifkengerli. Növbəti Instagram izləyicimizin verdiyi suala Buyurun, vermək istəyirəm. Doktor, qəlyan və onun təsirlərindən danışardınız. Yəni, bugün çox yayılıb şəhərimizdə. Son illərin bir trendidir sanki. Nə kimi mənfi cəhətləri var? Fəsadları var. Qəlyanın, insanlar düşünürlər ki, əgər mən qəlyan çəkirəmsə, onda bəlkə də siqaretin zərəri qədər zərər yoxdur orada. Əslində bu belədirmi? Əlbəttə yox. Bildiyim qədər xeyr. Çünki o sudan keçir həmin maddələr. Su isə filtrə etmə qabiliyyəti yoxdur. Mən onu tütün seçmə barədə hər şey kitabında yazmışam, açıqlamışam ki, oxucular bilsinlər. Hətta adi siqaretdən daha zərərlidir. Nəyə görə? Çünki o müştü hissəsini, o dodağa dayan hissəsini götürürlər, dəyişdirirlər, ya da heç Allah bilir, dəyişdirmirlər. Bəlkə vərəmli xəstə, bəlkə digər xəstəliklərini daşıdırlar. Gəlib onu çəkib, sən gələrsə oturursan, onu çəkirsən. Həmin nikotinin tərkibində olan 4000 zəhərli və zərərli maddə hamısı sudan təmizlənmədən sənin ağciyərinə keçir. Daha bu nəyə yaxşı oldu ki? Elə də danıqlar kimi qəlyan. Mən valla təəccüb edirəm, heyrət edirəm. Çox yayılıb mən. Çox yayılıb. İnsanlar başa düşməlidirlər. Başa düşməlidirlər. Qadınların bu məzə deyil. Çox yayılıb. Nə deyək? Allah islah eləsin. Bir sual maraqlandırır bəlkə bütün dinləyiciləri. İlkin dövrdə, yəni süqut olunana qədər bir testlər nəticəsində və yaxud həkim diaqnozu qoyulana qədər ev şəraitində, cəmiyyətdə biz narkotik istifadəçini ilkin dövrdə necə tanıya bilərik? Hansı əlamətlərlə tanıyarıq? Onun əgər təcrübəli ata-anası təcrübəlidirsə, daha doğrusu oğlunun narkoman olduğunu bilirsə, o ara verəndə də tanıyır, bilir. Narkotik maddə qəbul edib evə gələndə də tanıyır. Ki doktor, mən elə üzünə baxan kimi bilirəm. Yox, biz daha belə deyək, təcrübəsiz, məlumatsız var. Əgər sualı belə qoysaq ki, hansı zahiri və davranış dəyişikliyi olur? Bəli. Narkotik maddə qəbul edə bərabər. Onda cavabı belə verərdim ki, narkoman özü tüklü olur. Vaxtilə səliqəli, səhmanlı, özünə baxan bir oğlan, üzü tüklü, səliqəsiz gəzir, gözləri sulanır, göz qapalı şip qızarır. Tez-tez qaşınır, üşüyür, yayın-yay üşüyürlər bunlar, üşüyürlər. Çox tərləyir, tərdən də spesifik pis iyi gəlir. Xarakterik iyi var. Xarakterik iyi gəlir. Asqırırlar, burunlarına seri şaxır, arıqlayırlar və qaralırlar. Bu məsələyə çox diqqət olmaq lazımdır. Narkoma olan şəxs arıqlayır, iştahı olmur və qaralırlar. Sonra nə ilə tapıqlar? Narkomanın səsi çobud xırıltılı olur. Həqiqətən mi şirniyyata meyilli olurlar? Şirniyyata meyilli olurlar ona görə ki, narkotik maddə qəbulu onların qanda olan şəkəri aşağı salır. Onlarda sövq təbii şirin şeyə ehtiyac yaranır yeməyə. Ona görə onu yeyirlər, yoxsa başqa şey yemirlər. Doktor, səbəb budur. Doktorumuz çatdırmaq istəyir ki, əziz valideynlər, birinci növbədə valideynlər və yaxud belə deyək, yaxınlarınızda, övladlarınızda bu və ya digər sayılan, sadalanan əlamətlərdən birini
müşahidə eləməyə başlamısınızsa, çox xahiş edir diqqətli olasınız və izləyəsiniz. Ən ilkin dönəm izləməklə kifayətlənin, bir kəskin qərar vermədən. Çünki bu bir çox belə deyək, hallarda meydana çıxa bilər, amma bir izləsəniz, bir diqqətlə izləsəniz, davranışına diqqətli olsalar, xarici görünüşünə diqqətli olsalar, vaxtında qarşısını ala bilərlər. Belə bir sual maraqlandırır. Hal-hazırda diaqnostikanı nə ilə aparır, nə formada aparırsınız? Bizdə diaqnostika çox asandır. Niyə? Narkoman gəlib oturur həkimin qabağında, mənim qabağımda. Deyirəm ki, nə qəbul edirsən? Neçə yaşında? 24. Nə vaxtdan başlamışsan siqaret çəkməyə? 14 yaşından. Bəs nə yaşa nə vasitəyin? Elə o vaxtlarda, 14-15 yaşından, ya 16 ya 18 yaşından. Siqaret çəkir, sonra onu gedirəm siqaret, sos siqnalı olmalıdır. Nəşə çəkir, ondan sonra nə etdin, nəyə keçdin, buna keçdin də doktor, nəyə keçdin, indi kokos deyirlər, qabaqsa heroin deyirlər. Heroinə keçib, yaxud da triyaç atıb, yaxud da dərmanlar atıb. Müxtəlif tür dərmanlar var ki, onlara gedib alırlar, indi düzdür, aptekdən alınması çox-çox çətin məsələ olub, indi onu aptekdən almaq mümkün deyil. Çox şükür. Şükür ki, belədir. Qarşısı alınıb onların. Amma narkotimət də Qarabazarda hələ də var. Xüsusilə nə üzərində dayanmaq istəyirəm, dinləyicilər çox diqqətlə mənə qulaq asınlar. Metadon deyilən Allahın bir bəlası var. Narkotimətləri bölsə, eğer yüngül narkotiklərə nəşən yüngül narkotikdir, şüşə deyilən amfetamin, metamfetamin və kokos ağır narkotiklərdir, amma metadon ən ağır narkotikdir. Bu, 1937-ci ildə Hitler çağırıb, müharibədən qabaq, çağırıb tibbi xidmət rəisini ki, biz müharibəyə başlayırıq, bizə elə bir maddə lazım ki, orada palevoy şəraitdə, çöl şəraitində əsgər və zabitən əl ayağı kəsiləndə, qarnından mərmi düşəndə, eləndə bunlar bu iynə vurmaqla tamamilə bunu rus demiş, atkülşət eləsin və onu əməliyyat etmək olsun, qanın dayandırmaq olsun. Bunlar da bunu kəşf ediblər. Hələ indi qədər ondan daha güclü narkotimədə kəşf olunmuyor. Siz təsəvvürləyin. Nə qədər güclüdür ki, heroin kimi çox güclü bir narkotikin ağrısını 3 gün, 5 gün, bəlkə 1 həftə yox eləyir. Buna gedirlər, nə edirlər? Metadon alırlar, metadon qəbul edirlər, güya müalicə olunuram deyə. Əslində isə özlərini daha ağır 7 gün təşkil edirlər el arasında. Özlərini salırlar 7 gün təşkilə, daha ağır vəziyyətə salırlar. Həkim isə o halda xəstəni qəbul etməməlidir əslində. İndi bəzən məcbur olaraq qəbul edirik. Mən birin gəlmişdi, rayondan gəlmişdi, məcbur oldum, qəbul etdim, amma şərtimi kəstim ki, ağrılar bir müddət səndə davam edir, çünki sən metodan qəbul edənsən. Birində böyün, elədik onu, qurtardıq, preparat dişildi və gedir, hara, 12 adım proqramı gedir, psixolog yanına gedir, artıq birinci və ikinci mərhələləri bitirdik. Bu çətinliklər yaradır, əvvələ xəstə üçün, xəstənin qohumları üçün, sonra həkim üçün. Ona görə də metodondan uzaq durmaq lazım. Metodon qəbul etməklə müalicə olmaq mümkün deyil. Səhv eləmirəmsə, metodon əvəzedici terapiyaya daxil edilmişdi bir dövr. O əvəzedici terapiyaya daxil edilmişdi, indi də orada daxil edilir və onu da hələ sayını artırmaq planlaşdırır. O başqa şeydir. Müalicə olunmur, daha az zərər versin, verməsin deyə, uğurluq eləməsin deyə, evdəşlərə incitməsin deyə. Gəlirlər, düşürlər proqrama, götürlər onu proqrama. Proqramda gəlir, narkotimədədir də, onu qəbul edir, bir sütqə onu saxlayır. Ehtiyacı yoxdur geçsin, məsələsin, narkotik alsın, uğurluq eləsin, adam öldürsün, ya cinayət törətsin, ehtiyac yoxdur. Cəmiyyəti bu cür qoruyurlar ki, bunlar bir müddət, bir neçə il belə yaşasınlar. Amma deməm odur ki, gedib onun tabletkasını almaq, qəbul etmək, müalicə məqsədi ilə ki, mən müalicə olunacaq, mən dayanacaq, beləsi mümkün olmur. Doktor, İnstagram izləyicimiz soruşur ki, uzun müddət narkotik tərkibli ağrı kəsici qəbul edən pasiyent aludə ola bilərmi? Aludəçi ola bilərmi? Yəni, fiziki, psixi asıllıq yarana bilərmi? Yəni, əlbəttə. Tibbi göstərişlər üzrə adam narkotik analgetik qəbul edir, uzun müddət qəbul edirsə, bu halda onda fiziki və psixi asıllıq yarana bilərmi? Əlbəttə yarana bilər. Hətta bizim narkotik demədiyimiz kimi, qəbul etmədiyimiz kimi, digər maddələr də fenodiazepin məyər narkotik maddədir. Psixotrop. Psixotrop dərmandır. Uzun müddət qəbul etsin, 2 aydın sonra asılıq verəcək. Bir isə maddələr var ki, yadıma düşmür. Onlar aidi ağır kəsicilərdir. Aidi ağır kəsicilər, aidi yuxu gətiricilərdir. Hansı ki,
Avropada, Amerikada onlar sərbəst şəkildə istifadə olunur. Onları uzun müddət qəbul edəndə onlar asıllıq əmələ gəlir və onun xəstəsinə çevrilir. Onun xəstəsinə. Ona görə də mümkün qədər elə şeylərdən uzaq olmaq və hətta energetik işçilər var. Aha. Mən bunu dəfələrlə məktəblərdə, universitetlərdə demişəm. Son dönəm çox popülardır, bəli. Energetik işçilərin içərisinə axı bunu dəfələrlə deyiblər ki, narkotik maddə damızdırırlar. Hətta eşitdiyimə görə tumun, simişkanın tərkibinə də damızdırırlar ki, ağlıcı heyvanı alsın. Başa düşmək lazımdır ki, qardaş, mən həmişə deyirəm, belə bir modelini işləmişəm cümlə ki, insanların hazırladığı müayeni mən almıram. Yəni, limonad almıram, məsələn. Mineral su alıram. Məntiqlidir. İnsanların hazırladığı şeylərdə mən qaçıram, qorxuram. Çünki onun içərisindən nələrsə ola bilər. Onun görə də yaxşı olmadır ki, saf maddə olsun, qulaq suyu olsun, badamlı sirab olsun, qardaş, bizim içi suyumuz olsun, barjom olsun. Onlar isə, nə görə sən gedib kimisə hazırladı, hansısa firma... Kimyəvi, tərkibli bir şeylərdən uzaq durmaq lazım. Məlum deyil onun tərkibi, məlum deyil. Tövsiyə eləyir, məlum olan, olanlar isə asıllıq yaradır, sonradan onun xəstəsinə çevrilir. Doktorumuzun sözünün qüvvəti, xüsusilə də son dönəmlər energetik içkilər çox popülər olub. Kimsənin biznesinə qarşı deyilik, sadəcə tibbi nöqtəyi nəzərdən tövsiyə eləmirik. Aziz bəy, bir cümləyə fikir ver. Buyurun. Mən həmişə diqqətini, uşaqların diqqətini bir cümləyə cəlb edirəm. Hell var da, düzdür mü? Hell-də nə yazır? Reklam olmasın. Nə deyil orada? Hell qanatlandırır. İnsanı nə qanatlandıra bilər? Narkotik maddədən başqa insanı qanatlandıra bilən ikinci bir maddə yoxdur. Demək, bu öz-öz nöqsanını açıb deyir də sənə də. Deyir ki, mənim təşkilində nə var, nə yoxdur. O cür də qaçmaq lazımdır. Bəli, bəli. Bir şey ki, sizdə asıllıq yaradacaqsa, niyə siz rahat, aydın şuurunuzu nəyinsə qurbanı eləyəsiniz? Dünyada ən gözəl şey, düşünürəm, birinci sağlamlıq, ikinci aydın şuurdur. Doktorumuzun verilişimizin bu yerində doktorum sizdən yəqin ki məlumatçısı yoxdur. Bu yerdə bir rubrikamızın vaxtıdır ki biz Asif doktorumuzu həm də başqa aspektlərdən, ədəbiyyat, insani dəyərlər mövzusundan tanımağa davam eləyirik. Bəli. Ona görə buyurun Ləman xanım, Ləman xanımın rubrikasının vaxtıdır. Ötən dəfəki görüşümüzdə Asif doktora bəzi sualları ünvanlamışdıq. Yəni dinləyicilər artıq bir qədər daha yaxından tanıyırlar sizi. Buyurun. Asif doktor, bir insanda ən yüksək qiymətləndirdiyiniz dəyər hansıdır? Mən yalan danışan adamları heç sevmərəm. Dürüst. İnsan ki yalan danışdı, o apar qaytar. O söz mənə məxsusdur, apar qaytar sözü. Mən 4-cü kursda oxuduğunu kəşf eləmişəm. Azərbaycan dilində işlənilir. Elə onu indi bir daha deyirəm ki, əgər insan yalan danışırsa, yalan, o başqa hər şey edər. Yalanı qəbul edə bilmirəm. Dürüstlük deməli. Dürüst olmaq lazımdır, başqa yol yoxdur. Xoşbəxtlik nədir? Xoşbəxtlik elə məfhumdur ki, xoşbəxt olmaq üçün çox şey lazımdır. Sən gələk canın sağ ola, sən gələk maddi təminatın olmuş ola, evin ola, maşın ola, pulun ola. Kifayətdir mi? Kifayət deyil. Bəs nə lazımdır? Mən bayaq sizə söhbət elədim Al Capone-nin məsələsini. Bəli, efir öncəsi biz çox maraqlı bir əhvalat danışdınız. Bu, böyük bir, nə olub? Mafiyoz deyək. Yox, mafiyozları müdafiə edən, vəkil olub. Çox səviyyəli və təhsilli, üçlə səviyyələ vəkil olub və buna çox böyük pullar veriblər. Axırda o da fikirləşib ki, mənim pulum var, maşınım var, oğlu da təzə olub. Mənim oğlum nə ilə fəxr edə biləcək? Heç nə ilə. Atasının belə hərəkətlərinə görə necə fəxr edə bilər? Bu, 180 dərəcə siyasətini belə desək, dəyişdirir və həmin adamların haqqında doğru məlumatlar verir. İfşa edir. Onların hamısını həbs eləyirlər, qoyurlar içəriyə. O bilir də aqibətini, bilir ki, nə olacaq. O yolda gedərkən avtomobili onun avtomat gülləyinə vururlar, öldürürlər. Bu hadisə bütün Amerika cəmiyyətində yayılır və bu xalq qəhrəmanına çevrilir, Al Capone. Ondan sonra oğlu böyüyür, oğlu o ruhda böyüyür ki, atam gözəl işlər görüb, xeyri-xalq olub, Allahın tərəfində olub, şeytanın tərəfində olmayıb. Bu arzularla yaşayıb. Oğlu da o ruhda böyüyür və
Nəticədə təyyarə sürən olur. Bir hava döyüşündə Yaponiyanın 3-4 təyyarəsini vura bilir. Axırda tarana gedir. Tarana bilirsən nədir? Gülləsi tardığına görə özünü 4-cü təyyarə vurur, çırpır. O hamı da bunu müşahidə edir. Bu, Amerikanın böyük bir qəhrəmanına çevrilir. Demək istəyirəm ki, biz uşaqlar insanın xoşbəxt olması üçün onun bir adı da olmalıdır, yaxşı adı. Xoşbəxtsiz? Mən xoşbəxtəm. Niyə görə? Nə gözəl. Çünki insan, mən 66 yaşım var, hələ ki xəstə deyiləm. Allah uzun ömürlər versin, doktor. Heç kimi babanı gözəl deyiləm. Özümə görə az çox nəsə qura bilmişəm. Bir oğlum, bir qızım var. Allah, onlar da ali təhsil edirlər. Doğru dürüst yoldadırlar. Həmişə deyim ki, halallıq yolundan gedin. Halallıq yolundan, düz yolundan gedirlər onlar da. İnşallah. Mən yazıram, yaradıram. Mənim missiyam var yeryüzündə. Allahın mənə boynuma qoyduğu missiyadır ki, mən bayaq dedim, 3 dənə kitab yazıram, bələ kitabı yazıram, film çəkirik. Nə etməyə çalışırıq? İnsanları əyri yoldan çəkindirmək, doğru yola dəvət etmək, Quranın 113 ayəsidir də, bir müsəlman qardaşı düz yola hidayət etməklə məşğulam. Onun görə də mən deyirəm ki, mən xoşbəxtəm. Mən özümü xoşbəxt sayə bilərəm. Davamlı olsun inşallah. Sağ ol. İnsan düşdüyü mühitə uyğunlaşmalıdır, yoxsa həmişə özü olaraq qalmalıdır? Mən sizə deyim, biraz plastik olmaq lazımdır. Tamam dəyişilməz olmaq qəbul etmirəm. Biraz plastik olmaq lazımdır. Amma insan şəraitə uyğunlaşmaq lazımdır. Mən demirəm, demək istəmədim ha ki, vəziyyətə uyğun olub burada təbii, aydındır. Yüksək vəzifəli şəxslərin əl altına çevriləsin. Yox. Biraz plastik olmaq hər yerdə özün kimi olmalısan, doğru dürüst olmalısan. Hətta ziyan görsən də sözün düzünü deməlisən, amma elə bir şey mən dəfələrlə başıma gəlib ki, mənə qarşı haqsızlıq olub. Sonra da görürlər ki, mən heç də pis adam deyiləm. Fikirlər dəyişilib, münasibətimiz yaxşılaşıb. Elə səfər dost olmuş, elə səfər dost olmuş, amma əvvəlki münasibət də olmayıb. Yəni, bir qədər plastikliyi qəbul edərdim, amma özündə prinsipal olmaq yaxşı şeydir. Prinsipal olmaq yaxşı şeydir, amma bir balaca da plastikliyi mən yaddan çıxartmaq istəməzdim. Təbii, yəni... Belə deyək, prinsiplərini dəyişməməklə şəraitə nisbi uyğunlaşmağı tövsiyə edir, doktor. Nisbi uyğunlaşmağı tövsiyə edir, doktor. Asif doktor, sizcə hər kəs taleyin özü yazır, yoxsa alın yazısına tabi? Xasiyyət 5 yaşa qədər, insana xasiyyət alın yazısı Allah yazısıdır. O, əlhamdülillah. Kimlə bax, öləcək, kimdən ailə quracaq, mən bir kitabımda bunu yazmışam. O, insana aid deyil, Allaha aiddir. Amma hər şey, deyim ki, elə, Allahdan buyruq, ağzıma quyruq söhbəti yoxdur. Mən Naxçıvanda, bilirsiniz də, narkoloji dispanserinin baş həkimi idim. Universitetdə dərs deyirdim. Radioda Labirint adı veriliş apardım. Maşın vardı, şəhərin mərkəzində evim vardı, yoldaşım şöbə müdürü idi, uşaqlarım ən yaxşı məktəbdə oxuyurdular. Orada Türk lisəsi ən yaxşı liseydi, oğlum orada oxuyurdu, qızım da ən yaxşı məktəb 12 nömrəli orada oxuyurdu. Mənim fəth etmədiyim zirvə yox idi. Mən birdən-birə dəvət elədilər. Gəldim, gəlirəm Bakıya, pulum da yox idi, hər şeyi qoydum. Gəldim burada sıfırdan, 50 yaşında başladım. Sıfırdan yenidən kariyer qurdum. Əgər əzmkar, məqsədli olmasaydım, bugün heç edə bilməyəcəkdim. Oğlumu oxutdum, qızımı oxutdum, ev aldım, maşın aldım, kitablarımı yazdım, filmlər çəkdik, elə belə deyil. Hətta heyrət edirlər ki, sən buna necə etdin? Mən bir dəqiqədə boş vaxtımı kesmirəm bu dəqiqə. Gəldim yorğun arğın, yuxu gözümdən tökülür, leşim gəlib evə, bağışlasın dinləzlər. Belə gəlmişəm evə, bax, bura gəldim də elə, gözüm yumulur, siz gördünüz də. Bəli, danışdım, belə dirildim kimi oldum. Amma nə zaman evə gedən kimin, bir çay istəyirəm, özümə gələn kimin, deyirəm, verin o kitab görüm, ora bir baxım. Mən yüzlərlə dəfə bu kitabların üstə qayıtmışam, bunları ələk-fələk eləmişəm, vərəvürt deyirlər, vərəvürt eləmişəm, çevirmişəm. İndi artıq o mərhələyə gəlmişəm ki, Azərbaycan dilində 4 kitab, tütün, alkohol, narkotik maddə və bir də bəla kitabı ki, hansı ki, bəla mənim pasportumdur. Bəla kimi əsər yazmaq görəsən, müəssər olarmı kiməsə, çox çətin məsələ, mən təzədən elə bəsə yaza bilmərəm. Bəla millətin, bəlk deyirin, sərvətidir, xəzinədir o.
oxusunlar, öyrənsinlər, maariflənsinlər deyə. Bunları yazıb o yerə gətirib çıxara bilmək üçün insan nə qədər səy eləməlidir, nə qədər ac qalmalıdır, suz qalmalıdır, yuxusuz qalmalıdır. Elə belə söz deyil. Nə qədər yorğunluğunu dəf eləməlidir ki, mən yox, mən getməliyəm nəşriyyətə, nəşriyyətdə mən gedib orada işləməliyəm, rəssamla işləməliyəm, mətnlə işləməliyəm, tərcümələrlə işləməliyəm, filmlə işləməliyəm. Bunlar böyük enerji tələb eləyir və sevgi tələb eləyir. İnsan yerə sevsin. İnsan Allahı sevməlidir, insan insanları sevməlidir, təsir qohumlarının övladını yox. Ümumiyyətlə, insanları sevməli, insan sevər olmalıdır ki, bunlar yarada bilsin. Ki, bunlar da... Əziz dinləyicilər, xüsusilə də gənc dinləyicilər varsa, doktorun dediklərinə diqqət edin, doktorun həyat tərzi hər kəsə örnək olası bilər həyat tərzidir. Kimsə həqiqətən də 50 yaşında malik olduğu, az çox demirəm, malik olduğu bir şeyi bıraxıb yenidən yeni çağırışla, yeni sıfırdan başlamaq hər kəsin bacara biləcəyi bir şey deyil və kim deyir ki, mən bir şey bacarmıram, mən düşünürəm ki, günah onun özündədir və doktorun dedikləri buna canlı misaldır. Efirimizin sonuna çox az bir müddət qalıbdır, amma mən bir sualı da ünvanlayacağım indi doktorumuza. Kitabda yeri gəlmişkən, yəni söhbət düşmüşkən, evdə anonim müalicə prinsiplərindən adlı bir başlığınız var idi. O barədə danışardınız, qısa məlumat verək, yəni ev şəraitində narkomaniyanın müalicə prinsipləri. Mən kəsdə bir dedim, Ulan da Heydər Əliyev 1997-ci ildə əmr verib ki, biz Avropa inteqrasiya edirik, biz nə etməliyik? Həm də evdə anonim kabinetlər yaradıldı. Anonim kabinet nə deməkdir? Orada heç bir sənət şəxsiyyəti təsdiq edən sənət tələb etmədən müraciət edir həkimə, gəlir qəbula. Əgər evdə ağır xəstə deyilsə, çox ağır xəstə, biz götürüb evdə müalicə edə bilmərik, onlara stasionar lazımdır. Əgər xəstəlik birinci və ikinci stadiyadadırsa, çox ağır vəziyyətdə deyilsə, biz onu öz evində müalicə edirik. Çünki öz evi, öyrəşdiyi mühit xəstə üçün çox rahat olur. Onu öz həyat yoldaşından, anasından yaxşı, ona kim yaxşı qulluq edər? Atası və qardaş qədər kim onu qoruyar? Heç kim. Əlbəttə ki. Dünyanın ən böyük klinikalara belə bunu edə bilməzlər. Biz də həkim, tibb vasitəsi gedirik evə, xəstəni öz evində müalicə edirik. Bu da nəticə də ona görə nisbətən yüksəkdir ki, ev şəraitində müalicə olunur, təcrid olunmuş olur. Ondan sonra da digər prosedurlar yerinə yetirə bilirlərsə, xəstə narkomaniyadan uzaqlaşır, alkoholizmdən uzaqlaşır. Təşəkkür edirik, doktor. Vaxtımız azalır, doktorum, çox təəssüf. Amma mən efirdə sizdən bir söz almaq istəyirəm. Biz fikirləşirik ki, həftənin bir günü sizə ayıraq və ancaq sizinlə davam edə bilmirəm indi sonra. Cavabını efirdə deməsəz də olar, sonra bizə deyərsiniz. Düşünürəm, çünki çox önəmlidir. Doktorum, təbii, tipin bütün sahələri önəmlidir, amma sosial aspektlər baxımından və qalıq əlamətlər baxımından, sonraki davamlılıq baxımından doktorun məşğul olduğu sahə hal-hazırda çox aktualdır və önəmlidir. Buna görə doktorumuza təşəkkür edirik. Sonda doktorun əlaqə nömrəsini xatırlatmaq istəyirəm. 050-303-44-45 hər kəs ehtiyacı olan hər kəs müraciət edə bilər və tam əmin olun ki, anonimliyiniz qorunacaq. Doktor, biz sizə təşəkkür edirik. Çox sağ olun, gəldiniz. Şərəf verdiniz, ayaqlarınıza sağlıq. Sabahki qonağımızın anonsunu etmədən öncə mən ötən efirimizdə hədiyə olaraq bəla kitabını qazanan dinləyicimizə buradan səslənmək istəyirəm. Dünən biz onunla danışmışdıq. Bəli, üstəlik Asif doktorun öz imzası ilə birlikdə yaxınlaşıb. Dinləyici üçün çox önəmli idi və israrla deyilirdi ki, doktorun mütləq bir imzası olsun. Yaxınlaşıb studiyamızdan götürə bilərsiniz. Beləcə bu proqramımızın da sonuna gəldik. Sabahki qonağımız Leyla Medical Center uzman mama-ginekoloqu cərrah Aynurə Həmidova olacaq. Doktorumuzla uşaqlıq boynu xərçəngi onun diaqnostikası mövzusunda danışacaq. Buyurun, qonağımıza olan suallarınızı efirdən öncə Instagram səhifəmizə yazın və ya efir zamanı şəhər nömrələrindən 596-71-04 nömrəsini yığmaqla ünvanlandırın. Bizi dinləyin. Həftə içi hər gün. Saat 17-dən 18-ədək. Radio doktorunuz olaq.